Hər bir turistin harasa səfəri zamanı ən əsas istəyi nədir? Əlbəttə, sualın cavabı çox ola bilər. İstirahət etmək, yeni yerlər görmək, təbiətə çıxmaq və s. Amma əslində cavab birdir. Yeni və xoş təəssüratlar yaşamaq. Səbəb isə odur ki, turistlərin 99%-i şəhər əhalisidir və onların həyatı avtomobillərdə, ictimai nəqliyyatda, ofislərdə keçir. Kənd yerlərində isə turistlərə fərqli təəssürat yaşada biləcək imkanlardan biri də arabadır. Bəli, kənd sakinlərinin sadəcə yük daşımaq üçün qısa məsafələrə nəqliyyat vasitəsi kimi istifadə etdiyi adi, sadə at arabası. Amma bu araba şəhər sakinləri üçün əsl atraksiyon, maraqlı əyləncə ola bilər. Əgər yaşadığınız ərazidə at arabası turları təşkil edib, turistləri meşə, dağ ətrafı ərazilərdə, gəzməli, görməli yerlərdə ya ilə kəndinizin öz içində at arabası ilə tələsmədən gəzdirsəz, onlara fərqli təəssüratlar yaşada bilərsiniz. Turistlərə də elə bu lazımdır, yeni və fərqli təəssüratlar. Bu biznesi qurmaq üçün isə əlavə heç nə lazım deyil. Arabanız varsa, hesab edin biznesiniz də var. Sadəcə bu xidmətiniz barədə həm yaşadığınız ərazidə, turistlərin tez-tez olduqları məkanlara yaxın yerlərdə və sosial şəbəkələrdəki uyğun qruplarda elanlar yerləşdirin və araba turunun nə olduğunu yaşamaq istəyənlər özləri sizi tapacaqlar. Yeni biznes ideyanız uğurlu olsun.